Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Qırğızıstan, Tacikistan sərhəddində baş veren qarşıdurmalar nəticəsində Tacikistanın 200-dən çox hərbiçisi həlak olub. 400-ə yaxını isə yaralanıb. Oxu24.com Tacikistan mətbuatına istinadən xəbər verir ki, bu barədə Qırğızıstan Respublikası Təhlükəsizlik Şurasının katibi Marat İmanqulov mətbuat konferansında deyib. Son məlumatlara əsasən iki ölkə arasında toqquşmalar nəticəsində 59 Qırğızıstanlı ölüb, 163 nəfəri isə yaralanıb. Onların neçəsinin hərbiçi və mülki vətəndaş olduğu barədə rəsmi məlumat yoxdur.